Mən evin böyük gəlini olmuşam. Yoldaşım bir üç qardaşdır, böyük budur. Üç qardaş bir bacıdırlar. Bacıları da ərdədir, artıq qardaşları da evlidir. Yəni elə bir ki, həmişə qaynanan mənə deyirdi ki, ay Zülfiyə, biz elə bilirik ki, Nahidə tək deyil də, sən Nahidəyə bacı ol həmişə. Mən də bacardığım qədər heç vaxt səmimiyyətimi əksik eləmirdim. Qaynanamla münasibətimiz demək olar ki, bizdə ana-bala münasibəti yarandı aramızda. Çünki mən həmişə deyirdim, səhvimi boynuma alırdım. Deyirdim ki, Gülzar xala, mən çox şeyləri bacarmıram, özüm boynuma alırdım. Deyirdim, çünki bacılarım məndən böyük olub deyə, evdə maa iş düşməyib də heç vaxt. Həmişə onlar eləyib, mən sadəcə eləcə yiyib ortada gəzən biri olmuşam da. Mən yemək pişirməyi də özü öyrədirdi ki, bax, gəl əlimə, bax, özün örgənəcəksən. Özün tək qalanda deyirdi, məndən də yaxşı pişirəcəksən. Yoldaşım da bacarırdı, çox şeyləri mənə yoldaşım da öyrətdi. Bax, evdə də ki, qaynatam da rəhmətdir, bilirdim ki, məni çox istəyir, həddindən artıq çox istəyir, qaynanam da çox istəyir. Mənim bir dediyimi iki eləmirdilər, evdə həqiqətən belə idi. Mən onlardan hansı münasibəti görürdümsə, istəyirdim ki, özüm də gəlin gətirəndə gəlinimdən elə olum da. Deyirdim ki, məsələn, mənim qaynanam mənlə çox münasibəti də çox şirin idi. Həqiqətən yenə də eləyik. İstəyirdim ki, gəlinimlə də mən elə olum. Belə şayələr çıxırdı ki, birdən Zülfiyə ailəsindən ayrılıb. Belə söz-söhbətlər çıxırdı, əvvəllər mənə o qədər pis təsir eləyirdi. Oturub uşaq kimi ağlayırdım ki, yəni mən ayrılmamışam, axı, niyə belə sözlər çıxır? Amma yoldaşım mənə həmişə dəstək olurdu o barədə ki, deyirdi ki, bəs ailəmiz şükür Allaha mehriban, firavan yaşayırıq. Qoy kim nə deyir desin, sən nə fikir versən gələ şeylərə? O, bir az mənə ovundururdu. Demək ki, qaynanam Babəkin ad gününə gəlirmiş, avtobusa minəndə, avtobusda da şofer mənim kasetimi qoyubmuş. Qaynanamın böyründə oturan qadın başlayıb ki, az Zülfiyə deyilmi oxuyan tozlu qızı, belə qaynanam deyib ki, hə, hə, odur. Qaynanam da bunu başlayıb söylətmək, görüm nə danışacaq, deyir, o da deyirlər ayrıldı, qaynanam qayşı, sən Allah eləmi, başlayıb bunu dilə tutmağa. Deyir, az, bəni ayrıldı, nə deyir, nə bəni, valla, deyəndir, yoldaşı deyib ki, oxumayacaqsan, o da deyib, yox, oxuyacam. Bax, elələr, nə bilim, uşağı zat da deyir, gətirib, deyir, onların üstünə tulluyub, belə, ay Allah. Arvad oradan buraya nə təri lazımdır da, yalan, yarğan, eləcə danışıb ki, biz ayrılmışıq. Avtobusda, Bakıya yaxınlaşında qaynanam qaydı, yaz, onu sadə deyən qələt eləyir başındaşı, deyir, Zülfiyə mənə gəlinimdir. Oğulun ad gününə gedirəm, deyib mən də arvad təzdənindən deyib, boo, bir avro oldum, bir avro oldum. Nəsə, bu söhbəti yoldaşım danışmışdı o vaxt jurnalistə. O da başlığı belə vermişdi ki, anama dedilər ki, Zülfiyənin ailəsi dağılıb. Bir də gördüm bir ara ki, uşaqlar ki, qəzet satanda görsən qışqırırlar, bu avtobus dayanacaqlarında. Bir də gördüm, mazən gəlir ki, Zülfiyə, sən sakitdən ayrılıbsan, deyirəm ki, boy, nə oldu, yenə təzə xəvarmı var, deyəndə qayıtı, Allah haqqı, avtobusda dedi, Sumqayıta gedirdim, dedi, uşaqlar dedilər ki, Aşı Zülfiyənin ailəsi dağılıb, nə bilə, belə, dedim ki, mən bildim ki, məqaləni də oxumuşam, dedim, sən o məqaləni oxudunmu? Deyir, yox, elə orada işittim, dedim, onda al, oxu, sonra mazəngirə, belə şayələr də çıxır, amma şayəsiz də olmur da.